Bu ixtiyarın, bu bölgənin artıq yeni parlaq tarixi var. O da 20 sentyabr Xocalının Xankəndinin azad olunması günüdür. 26 fevral heç var bizim yaddaşımızdan silinməyəcək dəhşətli, faciəvi bir gün kimi. Amma artıq siz də qeyd etdiyiniz kimi təbiət də bax sözünüzə qüvvə verir. 20 sentyabr artıq bu bölgənin əsas azadlıq və bayram günüdür. Allah sizi qorusun. Torpaqlarımızı işğal altında qoymayacaqsınız. Sağ olun. Sağ olun.